2019-2020-ci tədris ilində tələbə qəbulu imtahanlarında ixtisas qrupları üzrə ən yüksək nəticələr göstərmiş və ali məktəblərə daxil olan 102 tələbəyə prezident təqaüdü veriləcək. Həmin tələbələrdən biri Gəncə şəhəri 6 saylı məktəbin məzunudur. Əməkdaşımız Tahirə Teymurqızı həmin tələbənin ailəsi ilə görüşüb və onların sevincini bölüşüb. Ətraflı növbəti reportajda. Gəncə şəhər 6 saylı məktəbin məzunu Dilarə Hüseynova illərdir yələndiyi elmi biliyi ilə qəbul imtahanlarında fərqlənə bilib. Yüksək bal toplayaraq arzusuna çatıb. Üstəlik bu sevinci də 2 qat artıb. Mövzuya qayıdacağıq. Hələlik isə onu deyim ki, Dilarə hələ məktəb vaxtlarında bir sıra uğurlara imza atıb. Fizika riyaziyyat fənləri üzrə Respublika fən olimpiadalarında final mərhələsinə qədər yüksəlib, bundan başqa İctimai televiziyanın əlaçı layihəsində iştirak edərək tur qalib olub. Qəbul imtahanlarında 679.2 bal toplayaraq Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsinə daxil olub. Düşünürəm ki, tibbdə oxuduğumuz zaman, əlimizə keçəcək peşə yalnız özümüzə deyil, həm də insanlığa xidmət olacaq. Yəni, əgər gördüyüm işlə digərlərinə bir fayda verə bilirəmsə, bu necə də xoşbəxtlik olar. Valideynləri pedaqoji sahədə çalışdıqlarından övladlarının uğrunda onların da zəhməti az deyil. Nəticə ürək açan olduğundan bugün onlar da fərəhlə keçilən yolu bir daha xatırlayır və sevinirlər. Çəkilən zəhmətə ən yüksək qiymət isə ölkə başçısı tərəfindən verilib. Dilarə prezident təqaüdünə layiq görülüb. İnsan prezident tərəfindən dəyərləndirildiyini, qiymətləndirildiyini, təhsilinin dəyər verildiyini və məhz fərqlənən prezidentin birbaşa nəzarətində olan adını çəkdiyi, qiymətləndirdiyi 102 nəfərdən biri olması əksinə Dilarəni daha inamla çalışmağa, daha böyük uğurlar qazanmağa sövq etməlidir. Zəhməti ağır, lakin meyvəsi şirin olan elm yolunda biz də Dilarəyə uğurlar arzulayırıq. Gələcəkdə vətəninə, xalqına fayda verəcək bir həkim olacağına inanırıq. Aysən Ələkbərova, Tahirə Teymurqızı, Rami Mehdi, İTV Xəbər, Gəncə.